Əz yanı, bu bağa. Oy, oy. Əz yanı, bu bağa, bu bağşıya, bu bağa, bu bağa, bu bağa. Bu bağa. Bir dəfə üzün güldə. Neyləsin? Canım verirəm, sada. Elə demə, ağızlarım, elə demə. Kolxozdan gəlib oğlunu axtarır. Nə? Ay, axı oğluna. Kolxozçu da deputat kimi də. Aparatda yoldaş sürüm ol. Üçüncü sahədən Əhməd Əliyovu təcili göndərin yanıma. Hə? Yox, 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 yox. Dəyəm, dəyəm. Sən fərəmsən. Sürək. Mən bilirəm səni kimi yoldaş tapaq çətindir. Məhəmmədin yoldaşlığı əzmini bir məsindir. Biz dost olan ahirəcən, ahirəcən bir olaq. Hayatta bir yolcu sürek, emekte el bir ol.